Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində əsas yola yaxın, dayanacağa yaxın, dayanacağına ara məsafəsi 100 metrədən də az, belə bir evimiz çıxıb satışa. 2 mərtəbəli, 6 otaqdan ibarət evdir. Bura həyət idi. Kifayət qədər normal həyəti var. Bura dəhlizdir. Sağda qonaq otağıdır. Birinci mərtəbədə otaqlar radiatorla qızdırılır. İşitmə sistemi radiatordur. Bura mətbəxdir. Mətbəxi də genişdir. Çox sərgəli, gözəl təmir olunub. Birinci mərtəbədə yataq otağıdır. Çox yaxşı bir yerdə yerləşir, Biləcərdə. Bura birinci mərtəbənin sanitar qovşağıdır. Asma tavanlı. Bütün aksesuarlar hamısı quraşdırılıb. Pləkənlər səliqəli yığılıb. İkinci mərtəbədə 4 yataq daha var. Bura ikinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə isitmə istipoldur. Mərtəbə arası monolit betondur. Yataq otağının biri. Bura ikinci yataq otağı. Bu yataq otağından balkona çıxış var. Bura üçüncü yataq otağı. Real alıb üçün qiymətləndirmə olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmlakçının telefon nömrəsi qeyd olunub. Həmin nömrə ilə əlaqə saxlasın. Bura ikinci mərtəbədə dördüncü yataq otağı. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Biz bu işdə isə yardımcı olarıq. Bura isə ikinci mərtəbənin sanitar qovşağıdır. Çox keyfiyyətli sərgəli təmir olunub. Kanalımıza abunə olmağı, bildirişləri açıb bəyənməyi unutmayın. Sağ olun, bu qədər. Təşəkkür edirik.